Ölkə başçısının rəhbərliyi, onun müdrik siyasəti sayəsində Azərbaycanın güclü ordusu özünün qüdrəti ilə müstəqil dövlətimizin tarixinə parlaq, qürur verici və şanlı səhifə yazdı. Bugün qalib ölkənin vətəndaşlarının əksəriyyəti bu fikirdədir. Sadə vətəndaşların fikrincə Müzəffər Ali Başkomandanın dəmir yumruğu 30 illik həsrətə son qoydu və xalqımızı arzu və istəklərinə qovuşdurdu. Ali Başkomandanın rəhbərliyi sahəsində, onun müdürlük siyasəti sahəsində bu baş tutdu. Yəni bu çox qəliz bir məsələdir. Bunun dərinliyi o qədər dərindir ki, hər halda bunu təhlil edib başa düşmək üçün gərək uzun bir həyat yolunu dərk edəsən və görəsən ki, bəli, bu müdürlük siyasəti idi. Buna şahmatda rus dilində desəm, xod s konyom deyirlər. Yəni Azərbaycan Respublikası Prezidentinin apardığı siyasət nəticəsində İtkilərimiz də azaldı. Təbii ki, bizim vətəndaşlarımızın sağlamlığı ən vacib məsələdir. Danışıqlar vasitəsində bağlanan müqavilə əsasında torpaqlar da geri qayıtdı. Sözsüz ki, prezident gücün göstərdi və düz deyilədi. Erməni haqsızdır. Onun gücü haqsızlıqdadır. Amma biz haqqı, bizim gücümüz Allahlandır. Erməni xalqında formalaşmış bir böyük bir erməncilik ideyası tamamilə dağıldı. Bəlkə də indən sonra 100 illərlə, 200 illərlə onlar çalışsalar da bir də öz həmin o ideyalarını mənlə gəlişə qayda bilməyəcəklər. Sözün həqiqi mənasında cənab prezidentin dediyi kimi dəmir yumruqdan endirilmiş zərbənin təsiri erməni xalqının tarixində bəlkə də bundan sonra da 100 illərlə qalacaq. Cənab prezident bu əmri verdi və bütün millətimiz ayağa qalxdı. Hər birimiz öz sahəmizdə, belə deyək, gücləndik və irəliyə doğru getdik və sonucda belə möhtəşəm bir qələbəyə imza attıq. Prezident İlham Əliyevin iradəsi və qətiyyəti ilə əldə edilmiş qələbə və ordumuzun qəhrəmanlığı bundan sonra 100 illər boyu böyük coşqu ilə qeyd ediləcək. Ümummilli lider Heydər Əliyevin Azərbaycan dünyaya günəş kimi doğacaq kəlamını Prezident İlham Əliyev şanlı ordumuzun 44 günlük zəfər yürüşü sayəsində işğal altında olan Qarabağda və ətraf ərazilərdə Azərbaycanın tarixi qələbəsini təmin etməklə həyata keçirdi.